Mən ümid edirəm ki, gələcək vaxtlarda bu kəndə, Fatmayı kəndinə bir daha təşrif buyuracaq və 19-cu əsrin Məmməd Həsən hamamını və el arasında Bəy hamamı, Təzəbəy hamamı kimi tanınan tarixi məkanı bərpa olunmuş şəkildə sizə göstərə biləcəyik. Hələlik isə yolumuz daha bir məscidədir. Fatmayı kəndində olan məşhur tarixi məkanlardan birinə. Sirdaş. Tarixən Fatmayı kəndində 5 məhəllə olub və bu məhəllələrin adları ilə hər bir məhəllənin özünün məscidi var imiş. Məhəllələr isə bunlardan ibarət. Hacı Heybət, Poladlı, Əlbətti məscidi, Keçəllər və bir də Rəhmanlı məscidi. Biz hal-hazırda Poladlı məscidindəyik. Və Fatmayı kəndinin tarixi məkanları haqqında məlumatları əldə etmək üçün yenə də Şamil Fətullayevin, Azərbaycanın görkəmli memarının bizə yadigar qoyub getdiyi Abşeron memarlığı adlı kitabından bəhrələndik. Kitab rus dilində dərc olunduğu üçün Fatmayıdakı məhəllələrdən biri, Poladlı məhəlləsinin adı Pulatı kimi göstərilib və oradakı məscidin tarixi də qeyd olunub. Bu məscid 1880-ci ildə inşa edilib və Poladlı məscidi adlanır. Biz hal-hazırda sizi Fatmayı kəndində yerləşən 3 tarixi məsciddən 3-cü və ən sonuncu inşa ediləni Poladlı məscidi ilə içəridən tanış edəcəyik. Köhnə Fatmayı kəndində inşa edilmiş ən son, üçüncü və ən son məsciddi söhbət inqilabdan əvvəlki dövrü gedir. Sovet dövründə bu yaxın zamanlarda təbii ki, digər yerlərdə olduğu kimi Fatmayı kəndində də yeni məscidlər ucaldılıb. Amma bu məscid 1880-ci ildə inşa edilib. Köhnə məhəllələrin birində yerləşmiş və məhəllənin adından öz adını götürmüş Poladlı məscidi. Çox sadə bir məscid, amma bunun digər məscidlərdən bir fərqi var. Məscid formasına görə gördüyünüz kimi T hərfini xatırladır. Abşeronun müəyyən kəndlərində biz belə məscidlərə rast gəlmişik. Çox sadə məsciddir və müsəlman məscidlərində, əlaxsus kənd məscidlərində olan sadəlik burada da öz əksini tapır. Diqqət yetirin mehrabına. Yalnız arxitektura formaları tağın forması ilə əlamətdardır və bir də üzərindəki çox cüz'i naxışlarla. Məscidin içərisində qeyri-adi bir ab-hava var və bir də digər məscidlərdə olduğu kimi 3 istiqamətdə açılan kiçik pəncərlər. Çünki Abşeronda 365 gündən 200 günü xəzri əsərmiş və toz torpağın qarşısını almaq üçün bu məsciddə də şimal tərəfə pəncərə qoyulmuyub. Qeyd etdiyim kimi çox sadə bir məsciddir və xanımların ibadət etməsi üçün digər bir yer nəzərdə tutulmuşdur. Poladlı məscidi ilə sizi tanış etdik. Və yolumuz Fatmayı kəndində yerləşən digər tarixi məkanlaradır. Fatmayı kəndinə həm ziyarət üçün, həm də digər məqsədlər üçün qonaq gələnlər yəqin ki, Poladlı məhəlləsində bu quyunun yanından tez-tez ötüb keçirlər. Fəqət fərqinə varmırlar ki, bu çox məşhur bir quyudur, Şah Hüseyn quyusu. Deyilənlərə görə onun yaşı 200-dən çoxdur və Fatmayı kəndində olan başqa quyulardan həm özünün dərinliyi ilə, həm də suyunun bol olması ilə fərqlənib. Deyilənlərə görə quraqlıq zamanında digər quyular qurusa da, Şah Hüseyn quyusunun suyu heç zaman çəkilməzmi? Çox bərəkətli bir quyudur. Əfsuslar olsun ki, hal-hazırda bu quyu artıq fəaliyyət göstərmir. Onun suyu çəkilib. Amma tarix yaşayır və bu tarixi biz sizə Sirdaş komandası olaraq Fatmayı kəndindən tarixi məkanları nəql edərkən bu quyunun da yanından vaz keçmədik. ...1918-ci ilin erməni-müsəlman qırğınları zamanı Bakının bir çox kəndlərində olduğu kimi Fatmayı kəndində də Türk
əskərlərinin, həlak olmuş döyüşlərdə həlak olmuş türk əskərlərinin xatirəsinə abidələr ucaldılıb. Onların adları bilinməsə də xatirələri hər zaman əziz tutulur və burada Fatmayı kənd qəbirsanlığında simvolik olaraq 24 şəhid vermiş türk əskərlərindən iki abidəsi var. Ziyarət olunan və hörmət bəslənən yerlərdən biridir. Abşeron kəndlərinin bir çoxunda belə qəbirlər var və biz Sirdaş komandası olaraq ziyarət etdiyimiz və tarixi məkanlarını sizə göstərdiyimiz kəndlərdə bu abidələri hökmən ziyarət edir və onları sizə göstəririk. Fatmayı kənd qəbirsanlığında daha bir nəfərin qəbri var. İndi qarşıda yerləşən həmin məzarla da sizi tanış edəcəyik. Baba Həcü Məhəmmədoğlu 1918-ci il mart hadisələri ərəfəsində o deyilənlərə görə Fatmayı kəndinin kənd xudası idi. Elin ağsaqqalı öndə gedən mərd kişilərindən biri idi. Və 18-ci ildə döyüşlər zamanı o erməni snayperi tərəfindən açılan atəş nəticəsində qətlə yetirilmişdi. Kənd azad edildikdən sonra Ənvər Paşanın şəxsi göstərişinə əsasən həmin qatil axtarıb tapılmış və onun qanı yerdə qalmamışdı. Həmin qatil öldürülmüşdü. Kəndin insanları bu xeyirxah insanın və mərd insanın qəbrinin üstünü götürmüş və ona öz hörmət və ehtiramlarını belə ehtiva etmişdilər. Və qəbrin sinə daşının üzərində həmin hadisə qısaca da olsa qeyd olunmuşdu. Belə insanların adı harda yaşamasından asılı olmayaraq heç zaman unudulmur və hər zaman böyük hörmət və ehtiramla yad edilir. Biz də öz növbəmizdə bu insanların dəfn olunduğu məzarstanda onların ruhuna bir dua verməyi özümüzə borc hesab etdik. Sirdaş. Təmizlik imanın yarısındandır. Peyğəmbər Əfəndimizdən qalma belə bir hikmətli söz var. Bu, bütün Azərbaycan ərazisinə, o cümlədən Abşeronun Fatmayı kəndinə də aiddir. Bax, gördüyünüz bu yol kəndin içindən bağ massivinin arasından dənizə gedən yoldur və təsəvvür edin ki, bağ massivləri ərazisində bax belə iki günbəzli böyük bir zamanında fəaliyyət göstərmiş hamam olub. Məmməd Həsən hamamı deyə söyləyirlər Fatmayılılar bu yerə. Kənd hamamlarından fərqli olaraq bağ hamamları bir sıra hallarda onun yanında qazılmış quyunun suyu ilə işlənilərdi və fəaliyyət göstərərdi. Əfsuslar olsun ki, tarixə qovuşmuş bu hamam artıq fəaliyyət göstərmir. Amma zənnimcə köhnə Fatmayılıların təmizliyə, saflığa nə dərəcədə önəm verməsindən xəbər verir. Bağ massivində belə bir hamam və əfsuslar olsun ki, içəri tərəflərdə daha bir hamam var ki, o da yavaş-yavaş tarixə qovuşmaq üzrədir. Bu yerlərdə həmçinin bağ massivində çalışanlar üçün, yaşayanlar üçün məscid də var. Qədim bir məscidin yerində sökərək yeni bir məscid inşa ediblər və burada da bir simvolizm var. Tarixən Azərbaycanın müxtəlif yerlərində köhnə dini məbədlərin yerində daha yeniləri hər bir zaman tarixin bütün dönəmlərində inşa edilib və bu gün də bu ənənə davam etdirilir. Son olaraq ümidvar olmaq istərdik ki, 19-cu əsrin sonlarında inşa edilmiş Məmməd Həsən hamamına diqqət yetiriləcək və o yenə də öz əvvəlki görkəminə qayıdacaq. Hər halda ölkəmizə aparılan quruculuq, abadlıq işləri bunu söyləməyə bizə əsas verir. Bu məhəllələrdə hər zaman külək olur. Fatmayının yuxarı məhəlləsindən aşağı kəndə gözəl bir mənzərə açılır. Və bu yerdə mehin fəth olunduğu kənddə, Fatmayı kəndində sirdaş olaraq sizi tarixi məkanlarla tanış etdik. Ümidvaram ki, biz bu yerlərə bir daha gələcəyik. Ən azı bu yerlərin gözəlliyindən zövq almaq üçün. İndi isə hələlik
deyə söyləmək istərdim. Yeni görüşlərə dək.